علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. Bir xanım gəldi Həzrəti Davudun xidmətinə. Ərz elədi: "Ya Nəbiyallah, Allah alim, pərverdigar aləm adildir ya zalimdir?" Görürsən o adam dinəmiş güc qabağına çıxıb çətinlik Allahla davaya çıxıb. Bu nadanlıqdan deyil insanın. Nə Allahla davaya çıxma. Allah her ne düşün sənin. Mülk onundur da. Xeyridir. Biyədihil xeyr. Həmin duayı Rəcəbidə oxuyursan, duayı Rəcəbiyyədə vardı. Ərcuhli kulli xeyr. Bütün xeyrin hamısını ümid pərverdi aləmin cürəhula. Allah kəsin əlində bir xeyr yoxdur ki. Hər kəsdə hər nə var Allahdandır. Xeyr pərverdi qarı aləmin. Bu insan başa düşmək. Öz nadanlığı ilə Allahla davaya çıxı. Allahın qabağında gərək əbd olasan. Qah insana şirinliyi verir, qah insana acı şey verir. Necə ki deyirlər, ana istəyir uşağı qəzasın əvəzili, qah şirin şey uşağın ağzına qoyur. Tabi ilə ki, sütdən də soy balay, qəza vardır. Qah bir təlx şey uşağın ağzına vurur, tamızına o sütə yoxun gəlməyər. Amma bu təlxilər, bu acılıqlar, şirinliklər, hamısı ona xatırdır, onun qəzasın əvəzili, onu böyüdür. Allahi aləmə, özcə bir aləmə var ediliyə. Deyə ki, bir dənə qəza, 100 dənə qəza yiyə bilərsən. Bu insan nəvəz. Amma bilmir, uşağın ağlı. Ağlı uşaq. Quran ki, burayı xulq əl-insanı həlu a. İnsan həlu xəlq olub. Həlu yəni nə mənə? Quran burayı izan məssəxu şər cəzu a və izan məssəxu xeyr mənu a. Ən mənaylı, deyir, yəni insan uşaq təkidir, xeyr gəlidir tək özümün, şər gəlir, ağlı, cəzəfəzə eləyir. Niyə mənə şər gəldi, niyə mən qabağıma bədi çıxdı, pisliyi çıxdı qabağıma, çətinliyi çıxdı qabağıma. İlləl musəlli, Allah və onlar ki, əhli namazlar Allahla irtibatları var, onlar yox. Onlar sabitdirlər. Hər halda sabit əmir əl-mümini, innəl-mümini, həşşaşun, bəşşaşun, bəssamun. Mümin həmişə şaddır. Həmişə xoşaldır. Həmişə surur içindədir. Çünki içərdən Allah vəslidir. Bu işə içərdən ya surur əl-arifin. Ey arifləri məsrur eləyən, şad eləyən Allah. Ariflərin nuxtəyi şadisidir, pərverdi qarı aləmi. Ona sövnərlər, həmişə sövnərlər. Allah məndilər. Bu xanım da, əzrət buyurdu ki, ay xanım, bu nədir danışıysan, Allah adildir. Və ədalətə əmrili, yəmuru bil ədli vəl ihsan. Həm əmrili ədalətə, həm əmrili ehsana. Ehsan yaxşıdır, ehsan yuxarıdır ədalətdən. Ondan Həzrət budur, sənə nə zülüm keçibdir belə Allahdan cila eləyirsən, bu söz deyirsən. Dedi, ya Nəbi Allah, mən bir xanımam, 3 dənə yətim böyüdüyəm. 3 dənə uşağım vardı, dədələri ölübdülər, mən böyüdüyəm, mən işləyəm. Əlimlə parça toxuyam, qaybi kələqi toxuyam, şal toxuyam, aparıyam onu bazarda satıyam, həftədə bir dənə, ya ayda bir dənə. Onunla uşaqların qəzasını ələ gətirəyəm, yeməklərin, içməklərin, geyməklərin. Ünüsü də toxumuşdum, qoymuşdum başım üstə, aparıydım bazara. Bir dənə qarqa gətdi, vurdu dimdikinə, ağzına aldı, apardı parçanı. Mən qaldım da evdə uşaqlarıma qəza yuxumdu verməyə. O zəhmətlə pərverdigar aləm qarqa nə mənədir? Qarqa gəldi mənim
bu parçamı şalımı apardı. Bu adaletti. Allah icazə niye verir qarğa gələ mənim şalımı apara? Elə bu cür danışaydılar, Hazreti Davud'un qapısı döyüldü. Hazret durdu, qapını açdı, 10 nəfər varid oldular içəri. 10 nəfər varid olacağı hərəsi 100 dinar çıxartdı. 100 sikkə tələ. Qoydular Hazreti Davud'un qabağına 1000 sikkə tələ. Qızı qoydular Hazreti Davud'un qabağına. Hazret dedi, pullar nə mənədir, qızıllar nə mənədir? Dedilər, ya Nəbi Allah, keçdimiz, gəmimiz dəryada, dənizdə qərq olaydı. Nəzr elədi, Allah o gəmini nicat verə, qərq olmaya, hərəmiz gətirək, 100 dinar, 100 sikkə qızıl sənə verək, sən özün xəşdiyəsən. O halda ki, nəzr elədi, gördü, bir dənə qarğa gətirək, özü ilə bir dənə parça gətirək. Atdı düşdü cəmiyə bir şal idi, onunla o keçdünün ki dəlinmişdi, orası bağlandı. Nicat tapdı hamımız. İndi gətmiş ki, nəzrimizə əməlli. Həzrət bu 1000 dinarın hamısını cəmlədi, töydü xanımın ətəyinə. Dedi, görəksən, Allah cəminin içində sənin fikrindəymiş. Əcəli eləyib etiraz eləyirsən. Əcəli eləmə. Acele ilə olmaz. Bir hövsələ xərcə verir. Bir səbr elə ki, səbr səbəbi rəhmətdir.